Və indi hazırda, yəni ilk xəbərimizə keçid almaq istəyirik. Artıq bir neçə ay bundan öncədən xəbər çatdırmışdıq ki, Xocalıya köç başlayacaq may ayından. Budur dostlar, nəhayət ki, arzularımızın o həyata keçmə dövrüdür. O dövrü yaşayırıq. Xocalıya köç başlayır, evlərin təhvil vermə prosesinin vaxtı açıqlandı. Belə ki, Xocalıda yenidən qurma işləri davam edir. Yəni necə ki, Qarabağın digər bölgələrində yenidən qurma işləri davam edir. Eləcə də Xocalıda Malıbəyli kəndi müasir görkəmə qovuşur. Hazırda 120 fərdi yaşayış evində işlər davam etdirilir. Qaz, işıq və su xətləri çəkilir. Bu il isə Malıbəyliyə köç başlayacaq. Tikilən ilk 50 evin yay ayında təhvil verilməsi planlaşdırılır. Bəli dostlar, olduqca həyəcanlı, sevincli anlar yaşayırıq. Yenidən o arzularımıza qovuşuruq. Xocalı çox gözəldir. Görürsünüz ki, yaşıl, yam yaşıl gözəlliyə bürünüb və o indi didərgin sakinlərini qarşılamağa hazırlaşır dostlar. Bəli, və Şuşada da artıq yaşayış kompleksi insanların təhvilinə verildi. Cənab Prezident həftə sonu Şuşada keçirdiyi tədbirlərdə, keçirdiyi görüşlərdə artıq bir neçə şəxsə evi şəxsən özü təqdim etdi, evin açarlarını şəxsən özü təqdim etdi. Vətən müharibəsi qəhrəmanı var idi bunların arasında və eləcə də Şuşada yaşamağa layiq olan insanlar var idi burada o siyahıda və xüsus olaraq qeyd edək ki, Qarabağdan söz düşmüşkən möhtəşəm Xarı Bülbül Festivalı keçirildi Şuşada və orada ən vacib məqamlardan biri də Türk dövlətlərinin bayrağı ilə Şuşada cıdır düzündə dövr eləyən atların görünməsi idi. Bu o deməkdir ki, Türk dövlətlərinin paytaxtı, Türk dövlətlərinin özülü elə Qarabağdan, Şuşadan başlayır. Və eyni zamanda da cənab prezidentdən çox vacib açıqlamalar var idi. Gələcək perspektivlər üçün bilirik ki, Ermənistanda son günlər arxaik dövründən qalmış arxiyepiskopun Baqdaryandan gedir söhbət. İnsanları yığıb revanşa çağırması xəbərlərini eşidirdi. Elə vacib məqamlar oldu. Ona görə də elə Qarabağdan xəbərlər düşmüşkən istədim ki, bunu da bir xatırladıq. Bəli, lap yerinə düşdü. Əslində, bunun haqqında çox geniş danışmaq olar. Böyük İslam dünyasının musiqiləri səsləndi. Eyni zamanda rəqsləri ifa olundu. Çox həyəcanlı festival idi. Ümumiyyətlə, bu festival böyük İslam dünyasının mədəniyyət bayramı idi, dostlar. İndi zaman-zaman, yəni o məlumatlar düşdükcə bu haqda biz də danışarıq. Ürəyimiz doludur. Sevindirici xəbərlərlə doludur ürəyimiz. Və xüsus olaraq ən diqqət çəkən məqam oydu ki, həm Türk dünyasının, həm İslam dünyasının fəxr edə biləcəyi bir festival keçirilirdi. Amma canlı əfsanə Zeynəb Xanlarovanın səhnə almağı, canlı əfsanə Arif Babayevin o festivalda səhnə almağı, eləcə də canlı əfsanə Polat Bülbüloğlunun Xarı Bülbül festivalında səhnə almağı hamımızın ürəyini yax kimi yayıldı. Və Birləşmiş Ərəb Əmirliklərinin rəqs qrupunun, sən izlədin mi o çıxışını? Cənab İlham Əliyevə həsr etdikləri mahnını. Yəni, inanılmaz dərəcədə o, özəlliklə o nömrəni dəfələrlə izlədim və bəli, bu sevgi yalnız bizim sevgimiz deyil, böyük İslam dünyasının sevgisidir. Dostlar, ona görə də Azərbaycan yeni erasını yaşayır, yeni dövrünü yaşayır. Buna görə də uğurlar Azərbaycan, yalnız uğurlar diləmək qalır. Yəni, bu festival o Avropa yarışmalarından dəfələrlə qat-qat yüksək pillədə dayanır mənim üçün. Təbii ki, ciddi mənəvi dəyəri var ölkəmiz adına. Və dostlar, biz